Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində, Masazırın ən yaxşı, gözəl ərazilərindən birində yerləşən 3 sot torpaq sahəsində inşa olunan 4 otağlı, kupçalı, çox gözəl, səliqəli və keyfiyyətli tikilişə malik olan həyət evini sizlərə təqdim edirəm. Evin çöldən fasad görünüşü dəyərli izləyicilər, baxın belədir. Evin yanına, arxasına keçmək mümkündür. Yəni hər iki tərəfdən evin yanına keçmək mümkündür. Arxasında da Həyət yanı sahəsi saxlanılıb. Həyəti baxın, tomet daşla döşənib. Həyətə rahat 3 maşın, 4 maşın yerləşir. Qaz, su, işığı, kanalizasiyası hər bir şəraiti var. Baxın, bu ö, deməli künc hissələrdə belə bir gül əkmək üçün yer saxlanılıb. Həyət yanı sahəsi, baxın, burdan da sizə təqdim edim. Çox geniş, böyük bir həyət yanı sahəsi var. Məktəbə yaxındır, marşruta, marketlərə yaxın məsafədə yerləşir. Evin hər iki yanına keçmək mümkündür və əlavə olaraq evin mətbəxindən də arxa həyətə keçmək mümkündür. Baxın, çox gözəl, keyfiyyətli tikilişə malik olan bir evdir. Mərtəbələr arası monolit betondur. Evdə təmir yekunlaşıb, sadəcə olaraq aboyların üzlənməsi qalıb. Baxın, bu istiqamətdən evin yanına və arxasına keçmək mümkündür. Arxa həyəti də sizə video irəlilərin dəqiqələrində çəkib təqdim edəcəm. Sənəd çıxarış mülkiyyət kupçasıdır. Birbaşa notarial qaydada alıq-satqı olacaq. Evin birinci mərtəbəsinin girişi, baxın belədir. Yetərincə geniş foyerisi var. Prekanlar və mərtəbə arası monolit betondur, yeri laminatdır. Burda yerləşir evin qonaq otağı. Aboylar saxlanılıb ki, alıcının zövqinə uyğun tamamlansın və yoxsa ki, aboyun pulu çıxıla bilər. Alıcı öz şəxsi zövqinə uyğun aboyu vurub tamamlaya bilər. Kombi xətləri çəkilib, kommunal xətlərin hamısı var, gücsəsinin eni 12 metrdir. 1-ci mərtəbədə belə bir geniş hamam otağı var. Hamam otağına tam rahat şəkildə aksessuarları yerləşdirmək mümkündür. Birinci mərtəbəyə gelləşik. Belə bir mətbəx, mətbəx də genişdir və qeyd etdim ki, evin döşəməsi də beton. Yəni birinci, ikinci mərtəbə betondur. Baxın, mətbəx də etərlincə genişdir və videonun əvvəlində qeyd etdiyim kimi, mətbəxdən arxa həyətə baxın belə bir keçid var. Və... Yəni burada da bağ, bağça yaratmaq imkanı var. Həm ehayətdən, həm də mətbəxdən arxa həyətə keçmək mümkündür. Kombi aparatı üçün nəzərdə tutulmuş yer baxın, burdadır. Qaz xətti, tok xətti, hamısı çəkilib, hazır vəziyyətdədir. Qalxaq ikinci mərtəbəyə, dəyərlilər izləyicilər, otaqlar hamısı geniş və işıqlıdır. İkinci mərtəbədə 3 yataq otağı və 1 hamam otağı yerləşir. İkinci mərtəbəyə qalxan pilləkənləri, rahat pilləkanlardır. İkinci mərtəbəyə qalxdıqda, dəyərli izləyicilər, plekanlar qalxan kimi sağda yerləşir hamam otağı. Bu hamam otağı da yetərlincə genişdir. Ev cüt daşdan tikilib, otaqları hamısı genişdir. Yataq otaqlarından birincisi pəncərəsi öz həyətə baxır və işıqlıdır. İkinci yataq otağı. Otaqların hamısı nə dəyərli izləyicilər, yəni tam rahat şəkildə mebellərinizi rahatlıqla yerləşdirə bilərsiniz. 2-ci mərtəbədə yerləşən böyük yataq otağı. Bu yataq otağını qonaq otağı kimi hətta istifadə etmək olar, yəni ölçülər imkan verir. Qiymət dəyərliz izləyicilər 100 min manatdır. Real alıcı zəhmətdir, müəyyən bir endirim olacaq. Qiymətlə razılaşmaq mümkündür. Sonda baxın belə bir imkan hissəsi var. Kredit yolu ilə satılmır, nağd şəkildə satılır. Zəng verib maraqlana bilərsiniz. Təşəkkürlər.